Bugün Hüquqları Müdafiə Etdiyim Müsavat Partisi Başkanı Arif Hacıcının oğlu Hacı Yorxanınla bağlı həqiqət imkan tədbirinin ev dustağının əvəz edilməsi ilə bağlı vəsatətlə baxıldı və təbii ki, vəsatət təmin edilmədi hər dəfə olduğu halda. Bu tip işlərlə bağlı həqiqət imkan tədbiri seçilərkən hər dəfə istər prosesə, istər maddi normalara kifayət qədər pozulur. Bu işin isə özünün spesifik xüsusiyyətləri var. Hüquqları müdafiə etdiyim şəxsin iddiam olunduğu maddələrin sanksiyasında 2 ilə qədər azadlıqdan məhrum edilmə cəzası nəzərdə tutulur və prosessual qanunvericiyə əsasən 2 ilə qədər azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulan işlərdə yalnız o halda həbs qəti imkan tədbiri seçilə bilər ki, cinayət təqibini həyata keçirən orqanlardan gizlənəcəyi halda. O halla bağlı istər Yasama rayon prokurorunun qanun verdiyi təqdimatda, istərsə və müstəntiqin vəsadiyyətində elə bir hallar nəzərdə tutulmuyor. Birinci instansiya məhkəməsi də həbs qətmi tədbiri seçərkən o halları istinad etməyib və o hallarla bağlı bir sübut da yoxdur. Lakin bütün bunlara baxmayaraq, məhkəmə ev tutsaqlığını təmin etmədi, yenə prosesə qanunverici kobud şəkildə pozdur.